Brüsseldə keçirilən Ramştayn formatında görüşdə Alyansın bütün üzvləri Ukraynanın gələcəyinin NATO-da olduğunu təsdiqləyiblər. Bunu NATO-nun baş katibi Jens Stoltenberg söyləyib. O vurğulayıb ki, Ukrayna döyüş meydanında nə qədər güclü olarsa, sülh danışıqları zamanı bölgənin mövqeyi bir o qədər möhkəm olacaq. Tarix təkrar olunmamalıdır deyən Stoltenberg əlavə edib ki, buna görə də Alyansın bütün üzvləri Ukraynanın NATO-ya üzv olmasına razılıq verib. NATO-nun baş katibi qeyd edib ki, Alyansa üzv ölkələr Ukraynaya dəstəyini davam etdirəcək. Onun sözlərinə görə Ukraynaya daha çox silah-sursat vermək lazımdır. Bu arada Amerika Birleşmiş Ştatları Ukraynaya 200 milyon dollarlıq hərbi yardım paketini elan edib. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, paketə AIM-9 Sidewinder qısa mənzilli hava-hava tipli raketlər də daxil ediləcək.